Yeri gelmişken Ali Scholz görüşüyle bağlı bunu da soruşmaya bilmirəm. Herhalde bu görüş Aliyev diktator şiarları altında başladı. Doğrudur, ASTV bunu öz izleyicilərinə montajlı, qaçlanmış göstərdi. Ama herhalde bu beynəlxalq medianın gözündən qaçmadı ki, Aliyev öz vətəndaşları tərəfindən diktator adlandırılır. Sizcə bu beynəlxalq səfərlərin gizli saxlanması arxasında da elə öz vətəndaşlarının etirazının qorxusu dayanırmı? İlham Əliyevin Şolçla görüşündəki sizin xatırlatdığınız o şuarın ASTV tərəfindən kəsilməsi nə yazar ki, nəyi dəyişər ki? İlham Əliyevin diktator adlandırıldığı o şuar Reuters tərəfindən bütün dünyaya yayıldı. Deutsche Welle, Alman dalğası tərəfindən və bütün başqa nüfuzlu kütləvi informasiya vasitələri tərəfindən bütün dünyaya yayıldı ki, Almaniyadakı mühacir azərbaycanlılar öz dövlət başçılarını Almaniyada necə qarşılayırlar? Yeri gəlmişsən, çox maraqlı məsələdir. Deməli, bizim o soydaşlarımızın səsi gür çıxsa da, amma sayıları az idi. Bir qayda olaraq, 5-10 nəfər adamın hansısa tədbirdə şuar səsləndirməsini Reuters kimi, Alman dalğası kimi, nüfuzlu kütləvi informasiya vasitələri yaymırlar bütün dünyada. Amma yaydılar. Siz nəyə görə? Görünür, onlar da bu şuarla həmfikir idilər. Artıq bütün dünya yorulub bu avtoritarizmdən. Nə qədər demək olar axı Azərbaycan hakimiyyətinə, nə qədər müraciət eləmək olar axı? Almaniya özü Azərbaycan hakimiyyəti ilə razılıq əldə eləmişdi ki, Almaniyadan Azərbaycana geri qaytarılan insanlar şərlənib həbs olunmasınlar. Təkcə Almaniyadan Azərbaycana qaytarılan siyasi fəallardan 8 nəfəri həbs ediblər. Ona görə də indi artıq Almaniya öz təcrübəsində yaxşı bilir ki, Azərbaycanda necə bir repressiv hakimiyyət var. Və Azərbaycan hakimiyyətinin bu dərəcədə bütün dünyaya meydan oxuyan repressiyaları bütün dünyanı bezdirir. Baxın, həmin o insanların Azərbaycanla bağlı təəssüratı haradan yaranır? Reuters-ində, başqa kütləvi informasiya vasitələrində, onlar bütün gün gəlib Azərbaycanda çəkilişlər eləmirlər, bizim o ticarət küçəsi Tarqovuda gəzmirlər, onlar o məlumatları Azərbaycan haqqında haradan alırlar və təəssüratları haradan yaranır onların? Onlar Freedom House-un hesabatlarını oxuyurlar, görürlər ki, Azərbaycanda azadlıqlar çox pis gündədir, Azərbaycan siyasi azadlıqlar səviyyəsinə görə Yəmənlə, Myanmarla mübahisə olunur. Onlar korrupsiya indeksiyanı baxırlar, görürlər ki, bu sahədə Azərbaycan 157-ci yerdədir, dünyanın ən oğru rejimləri ilə bir sırada durur. Onlar sərhədsiz reportyorların hesabatlarına baxırlar və görürlər ki, Azərbaycan dünyada mətbuatın ən çox məhdudlaşdırıldığı ölkələrin demək olar ki, ön sırasında gəlir. Bəlkə də ilk onluğa düşür. Dünyada mətbuatı ən çox məhdudlaşdıran ölkələrin arasında. Onlar Amnesty International, Human Rights Watch kimi, beynəlxalq jurnalistlər təşkilatı kimi təşkilatların hesabatlarına baxırlar. Və bu hesabatların hamısında Azərbaycan avtoritar rejim olduğu görsənir. Onlar görürlər ki, Azərbaycanda 21-ci əsrdə Avropa Şurasının üzvü olan ölkədə işgəncə dövlət siyasətidir. Ardıcıl rəy verirlər, tələb edirlər ki, məsələn, həmin tərtər işi üzrə işgəncə vermiş insanlar haqlı cəzalarını alsınlar. Təkcə icraçılar yox, sifarişçilər cəzalarını alsınlar. Bu siyasət durdurulsun. Təkcə tərtər işi üzrə yox, ondan əvvəl Gəncə işi üzrə, Nardaran işi üzrə, cəbhəçilərlə bağlı verilən bu işgəncələrə görə insanlar məsuliyyət daşısın. Başa düşmür Azərbaycan hakimiyyəti. Deyirlər ki, Azərbaycanda da azad mətbuat olsun. Qəbulləmir Azərbaycan hakimiyyəti. Azərbaycan hakimiyyətindən artıq 10 ildir ki, hər il ən nüfuzlu beynəlxalq qurumlar tələb edir. Hər il xeyli sayda qətnamə qəbul olunur ki, siyasi məhbusları azad edin. Amma 10 ildir ki, Azərbaycanda siyasi məhbusların sayı 100-dən aşağı düşmür. Konveyer işləyir. Kimlərinsə müddəti başa çatır. Kimlərinsə müddəti başa çatmağına bir neçə ay qalmış əfv olunur, yeniləri həbs olunur. Və siyasi məhbus konveyeri boş qalmır, işləyir. Dünya bunu görür. Dünya ona görə də həmin o 5-10 nəfər azərbaycanlının cəsarətlə səsləndirdiyi şuarla həmfikir olduğunu ortaya qoyur. Reuters ona görə bu şuarı bütün dünyaya yaydı. Çünki özü də başa düşür ki, o şuar
Azərbaycan reallığını xeyli dərəcədə əks etdirir. Ona görə də bəli, bütün beynəlxalq aləm tərəfindən artıq yorulublar bu repressiyalardan. Zamanı keçib belə idarə etmənin. İndi orta əsrlər deyil, indi 21-ci əsrdir. İndi insanlar dəyərlər uğrunda mübarizə aparırlar, insan kimi yaşamaq uğrunda mübarizə aparırlar. Və indi orta əsrlər ailə hakimiyyətini yaratmaq, bərqərar eləmək, 30 il hakimiyyətdən qopmamaq, seçkilərin hamısını saxtalaşdırmaq, bütün abonentləri məhv eləmək, kiber cinayətkarlıqla məşğul olmaq, media fəallarını, vətəndaş cəmiyyəti fəallarını, siyasi fəalları həbsxanalara doldurmaq artıq bu siyasətə dünya etiraz edir. Kim necə bacarır etiraz edir? Baxın, Avropa İnsan Haqları Məhkəməsi məhkəmə hökmləri ilə etiraz edir. Avropa Parlamenti açma qətnamələrlə etiraz edir. ATƏT ODİR-in vasitəsilə yaydığı sənədlərlə etiraz edir. Media, həmin bax o Reuters'in, Alman dalğasının dünyaya yaydığı bu reportajla etiraz edir. Və bütün bunların hamısı Azərbaycan hakimiyyətində bir mesajlı, dünya dəyişir, siz də dəyişmək məcburiyyətindəsiniz.